gecə idi, saat 4-dür olardı. Qəfildən böyük bir topçular səsi eşidirdi. Daha sonra daha da böyük səslə gəlməyə başladı. Səhərsi gün saatımı öyrəndim ki, mənim təhsil aldığım 6 saat tam orta məktəbin həyatcan sahəsinə böyük bir müəllim çöpdür. Biz bu səhərsi gün sinif yoldaşlarından bura gəldikdə artıq mərmini gördük, düşən qəlpələr. Bu bizə çox pis təsir etdi, çünki biz hər gün bura gəlib gedirdik. Yəni, bura bizim ikinci evimiz idi. Təhsil hocamız böyük bir zərər dəymiş, hər kəsin qanı qara olmuşdu. Bizim üçün bu yerlərdə oxumaq, təhsil almaq, yaşamaq çox çətin gəlir. Belə desək, heç kim təminat vermir ki, bu müharibələrdə təkcə hərbiçilər deyil, eyni zamanda silahlı vətəndaşlar, əhali zərər görməyəcəkdir. Mən buna bir misal söyləyə bilərəm. Bizimlə eyni məktəbdə oxuyan bir şagird müharibələr zamanı bir sıra yaralar aldı. Təbii ki, müharibə zamanı bir sıra yerlər dağıdılır, iş yerlər dağıdıla bilər, məsələn, məktəblər dağıdıla bilər və o məktəblərin yenidən qurulması üçün təbii ki, zaman, vaxt itkisi ola bilər. Azərbaycan gənclərinə dəstək layihəsini seçildikdən sonra bizə təlimlə çəkilməyə başladı. Mən bu təlimlə qatıqdan sonra özümə böyük bir inam yalandı. Və mən belə başa düşürəm ki, artıq yenidən, hava xüsusilə aprel hadisələr kimi belə bir hadisə yenidən olsa, mən ətrafımdakılara söz deyə biləcəm və ona vahimə düşməməsindən səbəb ola bilərəm. Lider elə bir şəxs olmalıdır ki, bax, bu çaxnaşmalar zamanı, belə müharibələr olan vaxtda o özünü itirməməlidir və ətrafdakıları da maarifləndirməlidir. İnsan daima müharibə edir və daima etdiyi şiddətin bir bəhanə axtarmağa çalışır. Biz müharibənin olmasını istəmirik, istəyirik ki, müharibə bitsin və çünki bizim gələcəyimiz üçün də bu bir növ təhlükə yaradır. Əgər mən bir lider olsaydım, dünyadakı bütün o böyük silahları, atom silahları dünyada silahların istifadəsinə qadağan edərdim.